1945-ci ildə dünyanın ən güclü 50 dövləti tərəfindən yaradılan Birləşmiş Millətlər Təşkilatına üzv olan dövlətlərdən biri də Azərbaycandır. Ölkəmizin BMT-nin üzvlüyünə qəbul olunmasından 29 il ötür. Fəaliyyətini sülh və təhlükəsizlik, inkişaf və insan hüquqları üzərində quran BMT 1992-ci il martın 2-sində Azərbaycanla əməkdaşlığa başlayandan ərazi bütövlüyümüzün suverenliyini təsdiqləyən və münaqişənin sülh yolu ilə həll olunmasına yönələn bir sıra qətnamələr qəbul edib, bəyanatlar verib. BMT-yə üzv olandan dərhal sonra Təhlükəsizlik Şurası Azərbaycanın toxunulmazlığını təsdiq edən 4, Baş Assambleya isə 2 qətnamə qəbul edib. Bu qətnamələr hərbi əməliyyatlara son qoyulması və işğalçı qüvvələrin ərazilərimizdən çıxarılması tələblərini irəli sürməklə Azərbaycanı dəstəklədiyini sübut edir. BMT-nin qərarları Azərbaycanın xeyrinə idi. Sadəcə olaraq elə bir qətnamələr var ki, onların icrası dərhal həyata keçirilirdi, o cümlədən gücdən istifadə edərək. Ancaq Ermənistana qarşı yönəlmiş qətnamələrin icrası, icra mexanizmi yox idi. Ermənistana nəinki sanksiya tətbiq olunmurdu, heç ona yardımlar kəsilmirdi. Təbii, Azərbaycan bunu daimi diqqətə cəlb edirdi. Azərbaycanı BMT-yə qəbul olunanda BMT-nin nizamnaməsinə uyğun olaraq tək ya kollektiv şəkildə özünə müdafiə hüququ var və Azərbaycan o hüquqdan istifadə edərək torpaqların işğalçı qüvvələrdən azad etdi. BMT tərəfindən Azərbaycanın bu addımları anlanıldı və Azərbaycana qarşı heç bir buna görə mənfi qərarlar, iradlar tutulmadı. Ermənistana himayədarlıq edən Fransa vətən müharibəsində ermənilərin xeyrinə qətnamə qəbul etməyə cəhd göstərsə də, BMT bunun beynəlxalq norma və prinsiplərə zidd olduğunu əsas gətirərək qəbul etmədi. Yəni, Azərbaycanın ərazi bütövlüyünü tanıdı. Bu baxımdan vaxtıyla BMT-nin Azərbaycanda məcburi köçkün, qaçqın uşaq və yeniyetmələrin vəziyyətinin yaxşılaşdırılması, yardımların ayrılması istiqamətində atdığı addımlar bunun əyani sübutudur. İlk illərində ki, Azərbaycanın yardımlara böyük ehtiyacı var idi, indi o 1 milyona yaxın qaçqın var idi, torpaqlarımız işğal altında idi və biz BMT xətti ilə xeyli bizim qaçqınlarımıza dəstək olmaq üçün ərzaq, dərman, ayrı köməkliklər almışıq və Azərbaycan BMT ilə əməkdaşlığı çox yüksək qiymətləndirir və o BMT tərəfindən də Azərbaycana həmişə hörmət nümayiş olunmuşdu, Azərbaycanla hesablaşırlar və baxın, Azərbaycan postsovet məkanında ilk dövlət idi ki, Təhlükəsizlik Şurasına qeyri-daimi bir üzv kimi seçilmişdi və bu da öz növbəsində göstərir ki, Azərbaycanın BMT ilə kifayət qədər yaxşı əməkdaşlığın qurmasının təzəvvüdür. 29 il müddətində BMT Azərbaycanın əsas orqanları, ixtisaslaşmış və digər qurumlarla əməkdaşlıq etməsi ilə diqqət çəkib. Bütün sahələrdə əməkdaşlıq əlaqələrini inkişaf etdirən Azərbaycan, BMT-nin ən etibarlı üzv dövlətlərindən biridir.